Dövlət Sərhəd Xidmətinin Sahil Mühafizə Xidmətinin rəisi Əfqan Hacıyevlə birgə tutulan şəxslərin adı məlum olub. Hərbi məhkəmə tərəfindən Polkovnik Vəliyev Elçin Vaqifoğlu və Polkovnik Quliyev Xalis Xudamuradoğlu barəsində də həbs qəti imkan tədbiri seçilib. Vəliyev Cinayət Məcəlləsinin 308-ci, 311.3-cü, Xalis Quliyev isə 312.2-ci maddəsi ilə ittiham olunur. Bakı Hərbi Məhkəməsində hər iki şəxs barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib.